Azərbaycan ordusunun bölmələri tərəfindən istismar müddəti başa çatmış və istifadəyə yararsız olan döyüş sursatlarının təhlükəsizlik tədbirlərinə əməl olunmaqla planlı şəkildə utilizasiyası davam etdirilir. Müdafiə Nazirliyindən verilən xəbərə görə, döyüş sursatlarının məhv etmə prosesi iyunun 29-undan iyulun 2-sinədək Seyfəli poligonunda həyata keçiriləcək. Aparılan partlayış işləri ilə bağlı ictimaiyyətə mütəmadi məlumat veriləcək.